Göygöl və Samuqda oğurluq edən şəxslər saxlanılıb. Göygöl rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində fərdi yaşayış evindən və avtomobillərdən oğurluq edərək cinayət törətməkdə şübhəli bilinən dəstə üzvləri tutulub. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində fərdi yaşayış evlərindən birinə qeyri-qanuni yolla daxil olaraq oradan bir ədəd televizor oğurlamaqda şübhəli bilinən Gəncə şəhər sakini. Əvvəllər məhkum olunmuş Mehran Hüseynov saxlanılıb. Aparılan istintaq əməliyyat tədbirləri nəticəsində Mehran Hüseynovun digər oğurluq cinayətləri törətməsi də aşkar olunub. Belə ki, o, tanışı Gəncə şəhər sakini Elmir İsmailovla birlikdə Göygöl rayonuna gələrək avtomobillərdən musiqi avadanlıqları oğurlamış, daha sonra oğurladıqları əşyaları satıblar. Papudu keçirdim. Gördüm ki, bağlıdır. Düşdüm məhliyə. Kuxunadan açarı götürdüm. Gördüm, açar var. Gətdim, qapını açdım, elə televizyonu götürdüm. Götürdüm, gəldim. Düşdüm, çölə qoydum maşını, sürdüm, gəldim. Biz yoluna getdiyimiz yerdə qarşımıza maşın çıxdı. Qapısı açıq oldu. Ona görə girdiyi sinə magnetofonu götürdük. Apardı, oçmanı satdıq. Həmçinin Samuq polisinin keçirdiyi əməliyyat axtarış tədbirlərinin nəticəsində rayon ərazisində oğurluq etməkdə şübhəli bilinən şəxs saxlanılıb. Aparılan araşdırmalarla müəyyən edilib ki, rayon sakini, əvvəllər dəfələrlə məhkum olunmuş Elşən Bayramov rayonun Sərkar kəndində yerləşən, əvvəllər işlədiyi kənd təsərrüfatı məhsullarının saxlanılması üçün nəzərdə tutulan ambara qeyri-qanuni yolla daxil olaraq oradan ümumi dəyəri 3000 manat olan müxtəlif elektrik avadanlıqlarını oğurlayıb. Oğurladığı əşyaları 200 manata satdığını etiraf edən Bayramov maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Dəmir yol vağzalından taksi tutdum, getdim oraya, getdim, götdüm, gətdim evə. Evdən də gəldim, yəni qonşu vardı. Qonşuya dedim, dedi, satsan gətir, mən də alım. Mən də satdım onu, vəssalam, mabələncənə. Qeyd olunan faktlarla bağlı araşdırmalar davam etdirilir.